Kanal 13'ün əməkdaşı Teymur Kərimin avtomobilinə hücum olub. Hadisə dünən axşam saatlarında Sabırçı rayon ərazisində yaşadığı evin qarşısında baş verib. Naməlum şəxs və ya şəxslər daş parçası ilə avtomobilin yan şüşəsini sındırıblar. Nəticədə maşına ciddi ziyan dəyib. Jurnalist hadisə ilə bağlı Daxili İşlər Nazirliyinin 102 xidmətinə məlumat verib. Qeyd edək ki, Teymur Kərim baş vermiş hadisənin özünə qarşı təxribat olduğunu iddia edir. Avtomobildən heç bir şey götürülmədiyini deyir və bildirir ki, hadisəni qarət məqsədi ilə yox, onun jurnalist fəaliyyəti ilə əlaqədar törədiblər. Kanal 13 jurnalisti Teymur Kərimov. Deməli, mən dünənlərin axşam işdən çıxandan sonra evə getdim. Yoldaşım getdi ki, çörək alsın. Qaydanda dedi ki, maşının deməli şüşəsi qırılıb və qapısı açıqdır. Sözün açıq, mən biraz şey tərəddüd edirəm, çünki bu hadisə birinci dəfədir başıma gəlir. Dedim, dəqiq, dedi, hə. Nəsə düşdüm, gəldim, gördüm ki, həqiqətən də şüşə qırılıbdır və burada bir yekə bir daş var, həmən o, mən oturduğum sidenyanın üstündə, sənədlərim tökülüb yerə və əlimi heç nəyə vurmadım. Zəng elədim 102 xidmətinə polisə, 40 dəqiqədən sonra Sabunçu polisinə gəldilər və baxış keçirdilər. Baxış keçirdən sonra maşını apardılar, ekspertizə, deməli, əl izləri götürüldü ekspertizə tərəfindən və sonra izahat yazdılar və bugündən yenə də dəvət elədilər polisə və bildirdilər ki, bu məsələnin üstündə, deməli, bu məsələni geniş araşdıracaq və sizə məlumat verəcəyik, yəni əl izləri də götürülüb deyə. Və mən fikirləşirəm ki, daha doğrusu bu gedən proseslər və ilk öncə də mənə də əvvəldən bir neçə dəfə zəhlər gəlmişdi gizli nömrələrlə, tanış adamlar da yazmışdı ki, sənin çəkdiyin o videonu çıxart. Belə anlayıram ki, maşınımın heç də getmədiyinə görə, yəni bu şüşəni qırdıqlarına görə mən belə başa düşürəm ki, bu mənə qarşı atılan bir provokasiyadır və Daxili İşlər Nazirindən, müvafiq orqanlardan xahiş edirəm ki, bu məsələnin üzərinə düşsünlər, bu məsələni araşdırsınlar. Əgər oğurluqdursa, deyirlər ki, oğurluq məqsədindən girilibsə, oğurluq məqsədindən girilibsə, onda o zaman onu araşdırsınlar, tapsınlar ki, oğurluq məqsədindən girilib, oğru kimdir və yaxud da nədir. Mən məsələn, maşının arxasında kamera var idi, ştativ var idi, sənədlərim var idi. Onların heç birinə toxunmuyor, ümumiyyətlə heç nəyə toxunmuyor, sadəcə sənədləri töküblər ki, oğurluq bir mənzərə yaransın, ki, oğurluq bir mənzərəsi yaransın. Amma adiyyat orqanlardan xahiş edirəm ki, məsələ ilə bağlı geniş araşdırma aparsınlar və kim əgər bu işdə cinayətkardırsa və cinayəti bu adam kimsə törədirsə, ya oğru, ya o zəng eləyən tərəf və yaxud da bu məsələni ifşa elədiyim tərəfin adamları, kimlərdirsə bilmirəm, bu məsələni araşdırsınlar və mənim pozulmuş hüquqlarımı bərpa eləsinlər.